şey görməmişəm ki, bugün də kimsə mənə toy eləsin. Müğənni Təranə Qumralın qardaşı qızı Telli sosial mediyadakı paylaşımı ilə diqqət çəkib. Belə ki, Telli BBC Təranə Qumraldan doğmalıq görmədiyini bildirərək bu sözləri deyib. Mənim arxamda dağ kimi anam, qardaşım, yoldaşım. Bizim heç vaxt heç kimə ehtiyacımız olmayıb. Bibim belə olsa özü də bunu təsdiqləyə bilər. Heç vaxt bizim heç kimə ehtiyacımız olmayıb. Çünki mənim arxamda anam var. Bugünə kimi kimsə gəlib mənim əlimdən tutub nə universitetə aparıb gətirib, nə orta məktəbə, nə kimsə alıb ayağıma ayaqqabı geyindirib, nə corab, nə palto geyindirib. Hamısını anam edib. Bugünə kimi mən dəhşətli bir doğmalıq görməmişəm ki, bugün də kimsə mənə toy eləsin. Qeyd edək ki, sənətçinin qardaşı Firdovsi Məmmədov 1-ci Qarabağ müharibəsi zamanı 1991-ci il dekabrın 11-də Xankəndi ətrafında gedən döyüşlərdə şəhid olub. Firdovsi Məmmədov milli ordunun ilk şəhididir.